Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Mövsümləyədə qışlı mahnı oxuyan deyiləm. Könlümdən nə keçirsə onu oxuyuram. Baxmıram küçədə yağışdır yoxsa gün çıxıb. Belə müğənnilərimiz var. Bir az axşam azı istinadən xəbər verir ki, bu sözləri müğənni Gülay Zeynalı özəl proqramında deyib. Yarım gözlər mənim mahnısından danışan ifacı Tacir Şahmalıoğluna söz atıb Hacı Nazimin yanına getdim, mahnı istədim. Bu bəstəni seçdim, dedi Tacir Şahmalıoğlu oxuyub. Dedim, nə fərqi var ki? Ondan icazə aldıq. Mən oxuyana qədər Tacir müəllimin yadına düşmürdü. Mən oxuyandan sonra o da ifa etdi.